Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Ermənistanla sərhəddə yeni hərbi hissə fəaliyyətə başlayıb. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin tapşırığına əsasən, Ermənistanla dövlət sərhəddində zəruri sərhəd müdafiə və mühafizə infrastrukturunun yaradılması, hərbi qulluqçuların maddi-texniki təminatı və sosial şəraitin yaxşılaşdırılması üzrə tədbirlər davam etdirilir. Dövlət sərhəd xidmətindən verilən məlumata görə, mayın 24-də Zəngilan rayonu ərazisində Ermənistanla dövlət sərhəd yeni hərbi hissə, sərhəd komendantlığı xidməti döyüş fəaliyyətinə başlayıb. Bununla əlaqədar təşkil olunmuş mərasimdə Dövlət Sərhəd Xidməti rəisinin müavini general-leytinant İlham Mehdiyev çıxış edərək, Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik Elçin Quliyevin təbrikini şəxsi heyətə çatdırıb. Tədbir iştirakçıları yeni hərbi hissənin açılışını bildirən rəmzi lent kəsildikdən sonra Sərhəd komendantlığının şəxsi heyətinin xidməti döyüş fəaliyyətinin təşkili üçün yaradılmış şəraitlə olub. O cümlədən xidməti otaqlara, kazarma və yeməkxanaya, hamam, çamaşırxana, ambar, silah və texniki vasitələrə, avtomobil texnikasına baxış keçiriblər. Tədbirin sonunda xidməti fəaliyyətində fərqləndirilmiş hərbi qulluqçular təltif olunub. Qarabağda 13 mindən çox əmlakın invertarlaşdırma işləri tamamlanıb. İşğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həll edilməsi üçün yaradılmış əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən İdarələrarası Mərkəzin İqtisadi Məsələlər üzrə işçi qrupunun məlumatına əsasən, işğaldan azad olunmuş ərazilərdə müvəqqəti xüsusi idarəetmənin təşkili haqqında ölkə prezidentinin 29 oktyabr 2020-ci il tarixli fərmanına uyğun olaraq İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti, infrastruktur obyektlərinin, torpaq sahələrinin və digər daşınmaz əmlak obyektlərinin ilkin invertarlaşdırılmasını həyata keçirir və məlumatlar elektron informasiya sisteminə inteqrasiya edir. Artıq 10.229 daşınmaz əmlak və 2.817 infrastruktur obyekti olmaqla 13.046 əmlakın invertarlaşdırma işləri tamamlanıb. Bununla yanaşı 1532 km avtomobil yolunun 292 km elektrik, 45 km qaz və 19 km su təchizatı xəttinin 249 km suvarma şəbəkəsinin invertarlaşdırılması başa çatdırılıb. 478 min hektar torpaq sahəsi ortofoto xəritələr əsasında vektorlaşdırılaraq elektron məlumat bazasına daxil edilib. Ümumilikdə 10 rayon üzrə 168 yaşayış məntəqəsində işlər yekunlaşdırılıb. 9 yaşayış məntəqəsi üzrə işlər davam etdirilir. 409 yaşayış məntəqəsinin tamamilə dağıdılıb, yararsız hala gətirildiyi müəyyən olunub. Digər yaşayış məntəqələri təhlükəsiz giriş imkanları yarandıqca invertarlaşdırma işləri aparılacaq. Qeyd edək ki, ölkə prezidentinin 2020-ci il 24 noyabr tarixli sərəncamı ilə yaradılmış əlaqələndirmə qərargahına prezident administrasiyasının rəhbəri Samir Nuriyev rəhbərlik edir. Bərdədə uşağın əllərini yandıran ana barədə cinayət işi açılıb. Baş prokurorluq Bərdə rayonunda 7 yaşlı uşağın anası tərəfindən əllərinin yandırılması ilə bağlı məlumat yayıb. Qurumun mətbuat xidmətindən daxil olan məlumatda deyilir. Stat. Bəzi kütləvi informasiya vasitələrində Bərdə rayonunda 7 yaşlı uşağın anası tərəfindən bədəninin müxtəlif nahiyələrinin yandırılaraq işgəncəyə məruz qalması və hazırda onun xəstəxanada stansionar müalicə alması barədə məlumatlar yayılıb. Qeyd edilən məlumat əsasında Bərdə rayon prokurorluğunda araşdırma aparmaqla müəyyən edilib ki, Bərdə rayon sakini Raya Həsənova tanışı Mahmud Mehralıyevlə birlikdə 2013-cü il təvəllüdlü oğlunu mütəmadi olaraq döyüb və 21 may 2021-ci il tarixdə qızdırılmış qaşıqla qollarına xəsarət yetirib. Fakta görə, Bərdə rayon prokurorluğunda Cinayət Məcəlləsinin 133.2.3 qabaqcadan əlbir olan bir qrup şəxs, mütəşəkkil dəstə və ya cinayətkar birlik tərəfindən əzab vermə və 133.2.4 təqsirkar şəxs üçün aşkar surətdə yetkinlik yaşına çatmayan, habelə köməksiz vəziyyətdə olan şəxsə qarşı əzab vermə maddələri ilə cinayət işi başladaraq istintaqın aparılması rayon polis şöbəsinin istintaq şöbəsinə tapşırılıb. Eyni zamanda Raya Həsənovanın qanunsuz hərəkətləri hazırda azyaşlı Ömər Nəbizadənin həyatı üçün təhlükə yaratdığından Baş Prokurorluğun Cinayət Təqibindən Kənar İcraat İdarəsi tərəfindən mülki prosessual və ailə qanunvericiliyinin
ailəsinin tələblərinə müvafiq olaraq onun valideynliyi hüququnun məhdudlaşdırılması məqsədilə məhkəməyə müraciətin təqdim edilməsi nəzərdə tutulub. Nəticəsi barədə ictimaiyyətə ətraflı məlumatın verilməsi təmin ediləcək. Statın sonu. Aziz, İsrail-Azərbaycan Beynəlxalq Assosiasiyası müxtəlif ölkələrdə yaşayan həmvətənlərimizi Azərbaycan Diasporuna Dəstək Fondunun və Yaşad Fondunun birgə təşkil etdiyi Yaşad Xeyriyyə Marafonuna fəal iştirak etməyə çağırıb. Diasporla İş üzrə Dövlət Komitəsindən bildirilib ki, Assosiasiyanın sosial media şəbəkələrində paylaşılan müraciətində bildirilir ki, Azərbaycan xalqı heç bir zaman oğullarının qəhrəmanlığını unutmayacaq. Əziz dostlar, gəlin 2-ci Qarabağ müharibəsi zamanı Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması uğrunda canlarından keçən şəhidlərin və yaralanan qazilərin ailələrinə kömək edək. Biz sizi ağır bərpa dönəmini keçən qəhrəmanların ailələrinə yardım etməyə çağırırıq. Məhz bu məqsədlə Azərbaycan Diasporuna Dəstək Fondu bu xeyriyyə marafonunu təşkil edir deyə müraciətdə bildirilib. Qeyd edək ki, Aziz rəhbərlərinin və fəallarının internet üzərindən müraciəti və ana vətən çağırır. Gəlin bir olaq, birlikdəyik çağırışları çoxsaylı sosial şəbəkə istifadəçiləri tərəfindən izlənilib və paylaşılıb. Təcridxanaya narkotik keçirilməsinin qarşısı alınıb. Penitensiar xidmətin əməliyyat aparatının həyata keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində 2 saylı istintaq təcridxanasına narkotik və psixotrop maddələrin keçirilməsi cəhdinin qarşısı alınıb. Xidmətdən verilən məlumata görə Cinayət Məcəlləsinin 234.4.1-ci maddəsinə əsasən təqsirli bilinərək həbs edilmiş Abdullayev Tofiq Seymur oğluna qohumu Məmmədov Mehman Aydın oğlu tərəfindən gətirilmiş sovqata baxış keçirilib. Zaman orada olan şalvarın bel hissəsində xüsusi olaraq tikilərək gizlədilmiş 4 ədəd salafan bükülü də ümumi çəkisi 504 qram narkotik vasitə, heroin və ümumi çəkisi 82 qram olan psixotrop maddə metamfetamin aşkar edilib. Faktla bağlı araşdırma aparılır. Dalga TV-nin lisenziyasına xitam verilib. Milli Televiziya və Radio Şurasından bildirilib ki, Kaspi Global MMC-nin Dalga TV Peyk televiziya yayımının ardıcıl olaraq 30 gündən artıq müddətdə həyata keçirilmədiyi üçün bu televiziya yayımçısının lisenziyasına xitam verilməsi barədə müvafiq qərar qəbul edilib. Türkiyənin Iğdır bölgəsinin Aralıq rayonunda baş verən sel səbəbilə Türkiyə-Naxçıvan magistral yolu nəqliyyata bağlanıb. Türkiyə kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, sel daşqınlarına gecə saatlarında Ağrı dağı bölgəsində yağan güclü leysan yağışları səbəb olub. Daşqın sularının gətirdiyi daş və torpaq səbəbilə bölgədəki bir çox suvarma kanalları və su boruları bağlanıb. Bundan əlavə daşqın suları əkinçilik ərazilərinə də ziyan vurub. Bölgəyə fövqəladə halların idarə olunması Agentliyinin heyəti cəlb olunub. Bağlanmış magistral yolun suvarma kanalları və boru kəmərlərinin açılması üçün işlərə başlanılıb. Qeyd edək ki, daşqın səbəbiylə bağlanan Türkiyə-Naxçıvan magistral yolu gecə boyu aparılan işlərdən sonra yol, torpaq və qayalardan təmizlənərək yenidən nəqliyyata açılıb. Bölgələrdə daşqından ziyan görən ərazilərdə isə işlər davam etdirilir. Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, mayın 25-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, lakin gecəyə doğru bəzi yerlərdə yağış yağacağı gözlənilir. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 16-19, gündüz 24-29 dərəcə isti, Bakıda gecə 16-18, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunu, nisbi rütubət gecə 65-75, gündüz 45-50% təşkil edəcək. Mayın 25-də Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gündüz şimal və qərb rayonlarından başlayaraq bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı, axşam ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. Ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 15-20, gündüz 29-34 dərəcə isti, dağlarda gecə 10-15, gündüz 17-22 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.